Salam əziz dostlar, hörmətli poeziya şeirsevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube-da İlqar Tağıyev İlqar Unutdu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə maraqlı şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli deyimlər yazaraq təqdim etməyə çalışıram və çox şadam ki, bu təqdim etdiyim bu videolar ürəyiniz olur, bəyənirsiniz. Əziz dostlar, bu dəfə sizlərə görkəmli alimimiz, kimya elm sahəsinin görkəmli, məşhur alimi, mənim atam, Pedagoji Elmlər Doktoru Profesör Tağı müəllim Tağıyev haqqında, Tağı İbrahimoğlu Tağıyev haqqında, onun yaradıcılığı haqqında sizlərə məlumat verməyi özümə borc bilirəm. Əziz dostlar, Tağı İbrahimoğlu Tağıyev Naxçıvan Respublikasının Ordubad rayonunun Unuz kəndində Qalxozçu ailəsində anadan olub, 35 il Ordubad rayonunun məktəblərində pedagoji fəaliyyətlə məşğul olub, müəllim kimi çalışıb. 86-cı ildə Moskvada pedagoji elmlər namizədi dissertasiya işi müdafiə edib, pedagoji elmlər namizədi almışdır və 12 ildən çoxdur ki, Gəncə Dövlət Universitetinin pedagoji elmlər doktoru müdafiə edərək professor adını almışdır və hazırda 30 ilə yaxındır Gəncə Dövlət Universitetində kimya kafedrasında çalışır. Əziz dostlar, Tağı müəllim 200-dən çox elmi əsərin və 100-dən çox kitabın, o cümlədən dərs vəsaiti, metodik vəsaitlər, monografiyalar və s. onlarca elmi, metodik əsərin müəllifidir. Əziz dostlar, professorun bəzi əsərləri ilə sizləri tanış etmək istəyirəm. Belə ki, Tağı müəllimin kompleks birləşmələr kimyasına aid fundamental elmi əsərləri var. Bunlardan biri kompleks birləşmələr fənnində, kimya dərslərində məsələ həlli və praktikum nümunələridir. Bundan başqa, kompleks birləşmələr kimyası dərsliyinin müəllifidir. Bundan başqa, kimyanın tədris üsulu praktikumu dərsliyinin müəllifidir, Tağı müəllim professorumuz. Və o cümlədən, kimyanın problemli öyrənilməsi və öyrədilməsi üzrə dərs vəsaitlərində müəllifidir. Tağı müəllimin kimyanın müxtəlif sahələrində üzvi kimya, qeyri-üzvi kimya, kolloidal kimya və ekolojik kimya sahəsində də çox samballı, fundamental elmi əsərləri vardır. Kimyanın tədrisində fəal təlim üsullarından istifadə adlı dərs vəsaiti də və görürsünüz ön görünüşü kitabı. O cümlədən kimyanın tədrisində şagirdlərin ekoloji biliklərin öyrədilməsi və şagirdlərin ekoloji tərbiyəsi məsələlərini də fundamental cəhətdən əsaslandırılmış elmi əsər şəklində Tağı müəllim işləyib hazırlamışdır. Professorun qeyri-üzvi kimyanın tədris metodikası haqqında yazdığı samballı əsərlər də vardır. Görürsünüz, kitabın ön görünüşü belədir. Arxa tərəfində isə professorun şəkli verilir. Bizim görkəmli alimimizin və onun yaradıcılığı haqqında qısa məlumat verilmişdir. Bundan başqa, professorun üzvi kimyanın tədris metodikası fənninə aid yazdığı samballı əsərlər də vardır. Üzvi kimyanın tədris metodikası dərsliyidir, ikicilik və yenə arxa tərəfdə görkəmli alimimizin həyat və yaradıcılığı və kitabın ön görünüşü də belədir. Və bu kitablardan bizim təkcə Gəncə Dövlət Universitetinin deyil, digər ali məktəblərin, universitetlərin, kimya kafedralarında, kimya fakültələrində tədris alan tələbələr çox lazımınca istifadə edirlər, dəyərlənirlər, faydalanırlar. Bundan başqa, Tağı müəllimin kimyanın tədris metodikası adlı samballı iki ciltli monografiyası və dərs vəsaiti də vardır. Görürsünüz, gördüyünüz kimi kitabın ön görünüşü belədir. Kimyanın tədris metodikası arxa hissəsində isə yenə professorun
yaradıcılığı haqqında qısa məlumat verilir və və professorun şəkli görsənir kitabın arxa cildində. Ümumiyyətlə Tağı İbrahimoğlu Tağıyev Azərbaycanın kimya alimləri sırasında ən ön sıralarda gedən görkəmli alimlərimizdən biridir və professorun yaradıcılığı müddətində 200-dən çox elmi məqalə və bunlardan əksəriyyəti ayrı-ayrı təkcə Azərbaycanda deyil, ayrı-ayrı xarici ölkələrdə, o cümlədən Moskvada Ximiya və Şkolə jurnalında da bunun əsərləri nərz olunur və həm Azərbaycanın, həm Rusiyanın alimləri tərəfindən çox yüksək qiymətləndirilir. Tağı müəllim 30 ildən yaxındır ki, Gəncə Dövlət Universitetinin kimya kafedrasında çalışır, tələbələri tərəfindən çox sevilir, kollektivin və rəhbərliyin dərin hörmət və rəğbətini qazanmışdır. Əziz dostlar, professorumuzun 82 yaşı vardır, yəni Aqsaqqal alimlərimizdən biridir. Görkəmli alimimiz, dahi alimimiz Tağı müəllim Tağıyevə bu yaradıcılığında, fəaliyyətində uğurlar arzulayırıq. Ona uzun ömür, can sağlığı və bol-bol tələbələrinin uğurlarını görmək, sevinmək arzu edirik. Əziz dostlar, Tağı müəllim haqqında çox uzun danışmaq istəmirəm. Tağı müəllimi daha yaxından tanımaq üçün onun əsərlərini oxumaq, faydalanmaq, görmək kifayətdir. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Əziz dostlar, YouTube-da İlqar Tağıyev İlqar Unusluq kanalına abunə olmağı və bəyəndiyiniz videoları like etməyi də unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.